nəzarət deyirdi, bu xalqa zülümdür. Burada körpə uşaqlar var. 20 mindən çox əhali, baxın, bu Sabir su kanalından su içir. Kanalımıza müraciət edən Sabirabad rayon Hacıbəbir kənd sakini Əliyev Cavid bildirir ki, Sabirabad rayon içməli su mənbəyi olan Sabir kanalının içərisi bir aydan artıqdır ki, tullantılarla dolub daşır. Vətəndaş Sabirabad rayon Su Melorasiya Təsərrüfatı İdarəsindən nəzarət etmədiyini bildirir və məsələ ilə bağlı adiyyatı qurumlara səslənərək bu məsələnin aradan qaldırılmasını xahiş edir. Görürsünüz ki, vətəndaşlara baxın nə cür xidmət edirlər. İndi hər halda bura su idarəsi baxır. Bax görürsünüz ki, zibilə fikir verin. Sabirabad rayonu Melorasiya və Su İdarəsi hal-hazırda bura baxır. Yəni baxın, bura Sabirabad rayonu Nizami kənd su batıqlarının qarşısıdır. Mən dünən də çəkiliş elədim və Sabirabad rayonu Nəsimi kənd. Orada da bax bu vəziyyət. Deyirlər təmizdir, qarşı təmizdirlərsə. Bax bu nətərdir, bax, bir aydan çox yığılıb qalıb burada. Kim baxır? Ekologiya və Təbii Sərvətlər Nazirinə müraciət edirəm. Bir qurum ayrılsın, bu vətəndaşların içdiyi sua nəzarət olunsun. Bu xəstəlikdir. Xəstəlik. Facebookda selfie çəkib su idarəsinin işçiləri qoyurlar ki, biz nəzarət edirik. Budur, buna nəzarət deyirlər. Bu nəzarət deyirdi, bu xalqa zülümdür. Burada körpə uşaqlar var. 20 mindən çox əhali, baxın, bu Sabir su kanalından su içir. Siz buna nə ilə nəzarət deyirsiniz? Bu nəzarət deyirdi, bu birbaşa xalqa zülümdür.